Ukraynada müharibə tam sürətlə davam edərkən Rusiya dövlət televiziyasında gündəm olan açıqlamalar yayınlanıb. Ukraynadakı Rusiya qüvvələrinin komandanı yayıma qoşulub və Rusiyanın məğlub olduğunu etiraf edib. Bildiyiniz kimi müharibənin ilk aylarında Kiyevi hədəfə alan, lakin şəhərə ələ keçirə bilməyən Rusiya hədəfini ölkənin şərqi olaraq təyin etmişdi. Burada bir sıra ərazilərdə irəliləyişdən sonra Ukraynanın hücuma keçməsi ilə müdafiə mövqeyi tutan Rusiyanın bugünkü etirafı isə gündəmi alt-üst edib. Ukraynadakı Rusiya qüvvələrinin yeni komandanı General Sergey Surovikin Rusiya dövlət televiziyasında Xersonda vəziyyətin olduqca çətin olduğunu və sakinlərin evakuasiya edilməli olduğunu bildirib. Canlı yayıma qoşulan Rusiyalı general əlavə edib ki, HIMARS raketlərindən istifadə edən Ukrayna qoşunları şəhərin infrastrukturunu və yaşayış məntəqələrini vurublar. Rusiya ordusu isə bəzi mövqelərdə geri çəkilməyə məcbur olub. Bununla da Rusiya qoşunlarının yeni komandanı Ukrayna ordusunun dünənki döyüşlərdə işğalçıları darmadağın edərək Xersona çatması ilə bağlı xəbərləri təsdiq etmiş olub. Generalın açıqlaması ilə paralel olaraq Xersondan insanların təxliyəsi də başlayıb. Məlumata görə hazırda Xerson vilayətinin 50-60 min sakini Dnepr çayının digər sahilinə köçürülür. Qondarma Xerson administrasiyası bildirib ki, onların hamısı Rusiyanın müxtəlif şəhərlərində yerləşdiriləcək. Şəhəri təslim etməyəcəyi nasilərə qarşı sonuna qədər mübarizə aparacaq deyə o qeyd edib. Qeyd edək ki, Ukrayna lideri Vladimir Zelenski daha əvvəl demişdi ki, HIMARS raketləri müharibənin gedişində mühüm rol oynayacaq və qələbənin açarı olacaq. İndi isə Zelenskinin sözləri yavaş-yavaş öz təsdiqini tapmaq üzrədir.